Salam, hər vaxtınız xeyir. Efirdə CVN TV, studiyada isə mən Nübarə Bilqızı sizinləyəm. Bu saat olan ən maraqlı və yeni xəbərlər elə saat boyunca sizə çatdırmağa çalışacağım. Odur ki, gözünüz və qulağınız 2 saata yaxın müddətcə CVN-də olsun. Başlanğıc. Bəli, qeyd etdiyim kimi sizinlə mənəm Nübar və xəbərlərə keçid alacağam, amma daha öncə bildirmək istəyirəm ki, sizin də bizimlə paylaşmaq istədiyiniz xəbərləriniz varsa 050-273-9924 nömrəsi vasitəsilə bizimlə əlaqə yarada bilərsiniz. Həmçinin YouTube kanalımızdan, Facebook səhifəmizdən və cvn.tv rəsmi saytımızdan hər gün yenilənən məlumatlarımızı izləyə bilərsiniz və həmçinin elə köhnə məlumatları da, xəbərləri də izləməyi qaçırmışsınızsa və yaxud da yenidən izləmək istəyirsinizsə, qeyd etdiyim ünvanlardan bir daha CVN-i, Cavan TV-ni izləyə bilərsiniz. Və keçid alıram xəbərlərimizə. Qadağalardan danışacağıq. Səudiyyə Ərəbistanında Muhamməd bin Salmanın mötədəl qərarlara qəbul etməsi xanımları ictimai həyata atılmalarına, elə xanımların ictimai həyata atılmalarına bir növ problem yaradıb. Daha ətraflı həmkarlarım Ülvin və digər həmkarlarım danışacaq. Mövzu. Bəli, Elvin. Salam, Nibar. Salam, Elvin. Hər vaxtın xeyir. Hər vaxtın xeyir olsun. Elvin, buyur, sən eşidək, qadağalardan danışırıq. Səudiyyə Ərəbistanında son vaxtlar, belə deyək, qadınlara qarşı qaydaların yumşaldığını şahid oluruq. Bu barədə Səudiyyə Ərəbistan şahzadəsi bundan əvvəl də açıqlama vermişdi və onlar qadına avtomobili sürməyi və s. digər azadlığı tanımışdı. Artıq bu Səudiyyə Ərəbistan şahzadəsi Məhəmməd bin Salmanın bu yumşaq qərarlarından sonra ictimai həyatda qadınların aktivliyi artmağa başlayıb. Artıq bunun nəticəsini biz idman zallarında görə bilərik. Demək olar ki, idman zallarında qadınların əlindən tərpənmək olmur. Bu barədə məlumatı da Reuters xəbər agentliyi yayıb. Onlar arasında arıqlamaq istəyən kim, ağırlıq qaldıran kim, yəni bir növ qadınlar aktiv şəkildə idmana başlayıblar. Elə daha ətraflı Ülvindən eşidəcəyi təşəkkür edirəm, Elvin. Sağ olun. Ülvin, hər vaxtın xeyir. Hər vaxtın xeyir olsun, Nübar. Ülvin, bax, Səudiyyə Ərəbistanında qadağalardan danışacaq, amma artıq qadağalar biraz yumşalıb. Bəli, son vaxtlar biz Səudiyyə Ərəbistanında bir sıra qadağaların, yəni bildik ki, harasa 1970-ci, 80-ci illərdən bir sıra qadağalar tətbiq olunurdu. Amma sonuncu dəfə Məhəmməd bin Salmanın, belə deyim ki, qadağalara qarşı mülayim qərarları qadağaların sadələşməsinə və sərtliyinin azalmasına gətirib çıxartdı ki, Elvin də bu barədə bildirdi bizə ki, artıq qadınların idman zallarında idman etməsinə, məşq keçməsinə icazə verilir. Amma burada bir məsələ var ki, qadın zalı, yəni kişilər olan zala, belə deyim, idman zalına qadınlar buraxılmır, yalnız qadınlar qadın zalında idman edə bilərlər. Bəli. Amma bu da bir irəliləyişdir. Təbii ki, bir irəliləyişdir, çünki bu vaxta qədər qadınların ictimai həyatda rolu demək olardı ki, sıfırdı və heç bir ictimai işlərdə olmurdular, yaxud da ki, belə deyim ki, tək başına qadınlar hansısa bir ictimai yerlərdə gedib orada çıxış edə, iştirak edə bilmirdilər. Bəli, bax elə mövzu sosial şəbəkədə müzakirə olunub. #. Fəxri Əli Soy yazır, ərəblərdən sonra Şimali Koreyada dünyaya açılır, sosiallaşır. Düşünmürəm. Çünki Şimali Koreya ölkəsində biz bildik ki, yəni orada olan o prezident müəyyən qadağalar bəli var. Bildirir ki, yəni hər iki ölkə sosiallaşır, yəni cəmiyyətdə dünyaya açılır. Amma Səudiyyə Ərəbistanı Koreyaya baxanda daha sosiallaşıb. Yəni oradakı qayda qanunlar daha sərtdir. Mən ondan tamamilə razıyam, bəli. Və qeyd edim, daha sonra keçim digər şərhə. Biz keçən dəfə ilə həmkarlarımızdan biri xəbəri hazırlanmışdı. Tuncay idi, səhv etmirəmsə.
yani Şimali Koreya'da. Şimali Koreya'da o kralın, daha kral da demeyeyim, hakimiyyətdə olan şəxsin atası dünyasını dəyişəndə, yəni ağlamadığına görə bilirsən ki, o dayısını öldürüb, edam etdirib. Hətta orada görüntülər var idi ki, ağlama görüntüləri. İnsanlar necə yalandan ağlayırdılar, o belə yəni hiss olunurdu. Süni ağlama şəkillərini göstərirdilər. Yəni hətta saç düzümü məsələn prezidentin, yəni ölkə başçısının saç düzümünə uyğun olmalı. Bəli. Yəni bir sıra orada da qadağalar düzdürsən var. Daha sərtdir və daha absurddur. Təbii. Emin Quliyev yazır, idman etməkdən nə var ki? Aysel, qadağalar olduqca bu qadağalar daha tez-tez pozulur. Aysel bildirir, yəni qadağaların pozulması bəzən qadağalar olanda, o sərt qadağalar olanda həmin qadağaların pozulması istiqamətində kimlərsə addım atırlar. Düzdür, həmin addımlar belə deyim ki, ictimailəşmir. Yəni arxa belə deyim ki, pərdə arxasında baş verir həmin qadağaların pozulması. Və xanımla razıyam, yəni qadağalar nə qədər çox olsa Elvin, ümumiyyətlə insana nə qədər çox qadağa qoyulsa, qanun başqadır, amma qadağa başqadır. Qadağa nə qədər çox qoyulsa, insan bir o qədər də o qadağaların içində nə olduğunu yəni maraqla fikirləşir və əl atmağa çalışır. Təbii ki, uşaq psixologiyasından biz çıxış etsək, uşağa deyirsən ki, məsələn, peçə sobaya əli vurma, o səni yandırar. Uşaq maraqlıdır ki, görüm orada nə var. Yandırar yoxsa? Bəli, yani. Axır gedib barmağını o sobaya yaxınlaşandan sonra çəkilir dalaşağa. Bu həqiqətən də məni yandıra bilərmiş. Bəli. Qeyd edək ki, Səudiyyə Ərəbistanı Ərəbistan yarımadasında yerləşir. 3 qitəyə: Avropa, Asiya, Afrika. Afrikaya gedən yolların burada qovuşması, okeana birbaşa çıxışının olması və həmçinin ərazidə çox zəngin neft yataqlarının olması Səudiyyə Ərəbistanını olduqca varlı bir ölkə qismində çıxış etməyə vadar edib, həmçinin iqtisadi coğrafi mövqeyinin olduqca əlverişli edir ki, qeyd etdiyim kimi, o da dünyada çox Səudiyyə Ərəbistanı deyəndə ağla ilk öncə qızıl brilliant gəlir. Bəli, neft, qızıl brilliant, yəni imkanlı ölkələrdən biridir. Təbii ehtiyatları, zəngin təbii ehtiyatlarına malikdir. Və buna görə də sən qeyd etdiyin kimi, bəli, Səudiyyə Ərəbistana deyən kimi insanın gözünə birinci lal cəvahirat və neft gəlir. Gəlir. Bəli. Onu qeyd edək ki, Ərəbistan Ərəb ölkələri Ərəbistan Ərəb ölkələri ilə həmsərhəddir. Şimaldan İraqla, Küveyt, İordaniya, İsrail, cənubdan Yəmən, Oman, cənub şərqdən Birləşmiş Ərəb Əmirliyi, qərbdən isə yalnız Misir ilə həmsərhəddir. Sərhədlərinin ümumi ölçüsü 4431 kilometrdir, sahəsi isə 2149,7 kvadrat kilometr. Və qeyd edək ki, Səudiyyə Ərəbistanının 99%-ni elə müsəlmanlar təşkil edir və ölkənin müxtəlif yerlərində fərqli formalarda bu yəni müsəlmançılıq özünü göstərir. Çünki bölünürlər Ülvin, elə mən bildiyim qədərilə. Və son illərə kimi bu ölkədə elə qadınlara qarşı bir sıra qadağalar tətbiq edilirdi ki, Səudiyyə Ərəbistanı deyəndə nəinki o bayaq dediyim qızıl brilliant neft insanın göz önündə canlanır, həmçinin elə qadınlara qarşı müxtəlif qadağalar da gözümüzün önünə gəlir. Bəli, onu qeyd edim ki, qadınlar, yəni burada olan qadınlara qarşı qadağalardan söz düşmüşkən onu bildirək ki, birinci qadağa qadının mütləq kişi qəyyumu olmasıdır. Yəni qadını kişi müşahidə etməlidir. Əri, atası, qardaşı, əmsi, babası, yəni yanında bir yaxın adam olmalıdır. Qəyyumunu biabır edən qadın onun tərəfindən cəzalandırıla, hətta öldürülə bilər. Qadınlar açıq geyimdə çölə çıxa bilməzlər. Onlar qadın zonalarını tərk edə bilməzlər, dırnaq arası təbii ki, qadın zonalarına söhbət gedir. Qadın istədiyi yerdə çalışa bilməz, qadının idman yarışlarına qatılması qadağandır, qadınlar avtomobil idarə edə bilməz, deyə, yəni bu qadağa son illər, son vaxtlar götürüldü. Qadınlar ictimai nəqliyyatdan istifadə edə bilməz, yəni tək başına. Qadın özünü ərz seçmək hüququndan məhrumdur, qadın həbsxanadan vaxtından əvvəl çıxa bilməz. Yəni, bax, bu qadağalardan bir neçəsini biz səsləndirdik, təxminən 10-11 dənəsini səsləndirdik və digər qadağalar da var ki, yəni bunlar da qadının, belə deyək ki, hüquqlarının məhdudlaşdırmasına gətirib çıxarır. Sən 10 qadağa sıraladın. Bəli. Və 9-cu qadağada artıq mən fikirləşdim ki, digər 8 və 10-cu qadağalardan söhbəti açmaq çox absurddur, çünki o 9-cu qadağa artıq bütün məsələləri aydınlaşdırır, qadının özünə ər seçmək hüququ yoxdur. Yəni, qadın kölədir, qadın kimə verilsə, onunla da ailə qurmalıdır. Yəni, bir qadına ki, bu haq verilmirsə, təbii ki, qadının digər haqlarından söhbət açmaq, dediyim kimi, çox absurddur.
Bəli, razıyam təbii ki, qadın özünə ər niyə ər seçə bilməz? Yəni qadın da bu cəmiyyətin bir üzvüdür, qadın da kişi ilə bərabər hüquqa malikdir, yəni dövlət tərəfindən, dünya tərəfindən və ölkəmizdə də təbii ki belədir. Amma Səudiyyə Ərəbistanında təəssüf ki, belə ayrı seçkiliyə yol verilir. Amma zaman-zaman düşünürəm ki, bu qadağa da aradan götürüləcək. Çünki necə ki mən sən kimi düşünmürəm Ülvin. Son zamanlar çünki müəyyən qadağalar qaldırılır aradan, çünki avtomobil idarə etmək üçün. Yəni falan. Qaldırılan qadağaları sıralayacağıq və sən burada qeyd etmişsən, son 30 ildə qaldırılan qadağalardan biri qadınların kinoteatra getməyidir. Yəni onsuz da evdə də oturub bu kinoya baxmaq mümkün olur. Mən demirəm kinoteatra getməsinə, bunu demirəm. Elə daha qlobal qadağalar var ki, onlar qaldırılsaydı daha yaxşı olardı. Məsələn, o ər seçmə hüququ, nəqliyyatdan istifadə etmə hüququ. Yox, artıq nəqliyyatdan istifadə etmə hüququ qadağalar, yəni bu qadağa qaldırılıb, yəni qadın avtomobil idarə edə bilər. Yəni 30 ildir bu qadağa. Yox, yəni ictimai nəqliyyatda düşün, yəni sənin yanında kimsə olmalıdır və sən avtobusa minməlisən. Yəni bu yəqin yavaş-yavaş da, yavaş-yavaş. İndi bu qadağan kinoteatrlardan başlayıblar, yəqin gəlib çıxacaqlar ər seçim məsələsinə. Sən daha humanist yanaşırsan, amma mən elə yanaşa bilmirəm mövzu əgər qadınlardan gedirsə. Qeyd etdiyim kimi, Səudiyyə Ərəbistanında son 30 ildə qaldırılan qadağalardan biri də elə qadınların kinoteatrlara getməsinə icazə verilməsi ilə bağlıdır. Bəli, Səudiyyə Ərəbistanının Mədəniyyət və İnformasiya Naziri 30 illik qadağadan sonra 2018-ci il martın 1-dən etibarən kinoteatrlara fəaliyyətin bərpası üçün lisenziyalar verməyə başlayıb. Səudiyyə Ərəbistanında kinoteatrların fəaliyyətinə qadağa qeyd edim ki, 1980-ci illərin əvvəllərindən qoyulub. Fikir ver, orada çadralarını üzərinə örtürlər. Yəqin ki, orada və belə deyim ki, bu yəni kinoteatrların fəaliyyətinə bərpası ilə bağlı icazənin verilməsindən sonra düşünülür ki, 2030-cu ilə kimi 300-dən çox daha doğrusu kinoteatr tikiləcək və əhalinin istifadəsinə veriləcək. Amma fikir verdin, orada qadınlarla kişilər yəni eyni məsələn zalda bir yerdə oturmamış, qatışıq oturmamışlar, fərqli-fərqli oturmuşlar. Sən gözləyirdin ki, yəni bir zalda oturacaqlar. Niyə oturmasınlar? Yəni mən Səudiyyə Ərəbistanından gedirsəm, mən onu heç ağlımın ucundan da keçirmədim. Hazırki durumda bəli, biz ağlımızın ucundan keçirməyə bilərik. Amma ki, gələcəkdə mən gözləyirəm ki, bir yerdə olacaqlar. Mən isə gələcəkdən arzu edirəm ki, ümumiyyətlə, heç bir insana, nəinki qadın, nəinki kişi, nəinki uşaq, nəinki yaşlı, heç bir insana, heç bir şəxsiyyətə qadağa qoyulmasın. Çünki qadağa, yəni insanlar üçün tətbiq edilə biləcək bir şey deyil. Bu vaxta kimi qadağa qoyulub, yəqin ki, bundan sonra həmin qadağalar yumşalmağa doğru gedir. Ümid edək. Bəli, ümid edək, təbii ki, və arzulayaq ki, belə olsun. Mən arzulayıram. Və Səudiyyə Ərəbistanında ötən il qadına vəzifə verilib. Ülvinin də qeyd etdiyi kimi çox müsbət haldır bu. Bəli, qadın bankın icraçı direktoru təyin edilib bu qadın. Məlumata görə Raniya Nashar Samba Finans Qrupun baş icraçı direktoru olub. O, Səudiyyə Ərəbistanı hökumətin keçirdiyi iqtisadi və sosial islahatlar çərçivəsində ölkənin Kommersiya bankında baş direktor vəzifəsinə təyin edilən ilk qadındır. Nashar'ın bank sistemində 20 illik təcrübəsinə yəni malik olduğu da məlumdur və bilinir. Bəli, və elə bu yaxınlarda məşhur misirli müğənni Tamer Hosni Səudiyyə Ərəbistanda ilk dəfə konsert verib. Konsert üçün satışa çıxarılan biletlər isə 1.5 saata tamamilə tükənib. Yəni 1 saat yarıma tamamilə həmin biletlər satılıb qutarıb. Ancaq konsertlə bağlı maraqlı məqam üzə çıxıb. Qadınlar gəlməyib. Belə ki, bütün biletlərdə konsertdə rəqs etmək qadağandır xəbərdarlığı yazılıb. Konserti qadınların vəkillərin bərabər izləməsi də yasaq edilib. Yəni, bir yerdə izləyə bilməzlər. Onlar müğənninin performansını xüsusi ayrılmış yerlərdə izləyə bilərlər. Bəli. Bəli. Yəni, bu da götürülən qadağalardan biridir ki... Hətta çox böyük bir haldır ki, kişi müğənnini qadınların, yəni kişilər olmadığı bir zalda izləməsində icazə veriblər. Bəli, bax, o da yəni diqqətdən kənara qaçmamalıdır və bir də nəzərə alaq ki, neçə illərdir yəqin burada konsert proqramları bu formada açıq səma altında konsert proqramları keçirilmirdi, yəni keçirilirdi. Sadəcə qadınlarla kişilərin həmin konsertə baxması yasaq olunmuşdu, amma bu misirli müğənni qadağadan sonra ilk konserti verdi və ayrı olsalar belə konsertdə, yəni qadın və kişi eyni konserti izləyə bildilər və onu da qeyd edib, biz əvvəl qeyd etmişdik ki, bu avtomobil məsələsi ki, qadınların Bəli. Avtomobildən istifadə edilməsinə artıq yasaq aradan götürülüb. Bax elə
sən dedin ki, qadınların icazə var artıq avtomobil idarə etməsinə, amma mən bu yaxınlarda bir qadağa, digər ölkələrdə olan qadağalardan söhbət açmaq istəyirəm. Bir qadağa eşitdim, qadınların dırnaq boyasından, saç boyasından istifadə etməsi qadağandır. Hı-hı. Səhv etmirəmsə Türkmenistanda idi, səhv etmirəmsə, indi dəqiqləşdirib sənə dəyik deyərəm ki, harada idi. Olar, onsuz da, dünya, onsuz da dünyada bu kimi qadağalar mövcuddur. Yəni istər qadınlara qarşı, istər kişilərə qarşı hətta qadağalar var. Yəni biz tək qadınların, belə deyim, hüquqlarını burada qorumuruq. Kişilərin də hüquqları müəyyən. Aha, hətta müəyyən. Yəni bu yaxınlarda biz o maraqlı qəbilələrdən danışardı, orada kişilərin hüquqlarının necə pozulduğunu ya ortaya qoymuşdur. Niyə ki kişilərə əksinə kişilərə deyirdilər ki, çalışmayın, işləməyin, evdə oturun. Biz bütün məsuliyyəti hətta üst üzərimizə götürürük. Hətta belə bir məqam var idi ki, mən ilvin xatırlayıram. Çünki bax orada deyirdi ki, kişi qadına tarlada təsərrüfat işlərində kömək etdiyi zaman bəli, onun əri sayılır. Əri sayılır, çox böyük bir hal hesab olunurdu. Amma o da var idi ki, həmin qəbilələrdə oğlan uşağı dünyaya gələndə məyusluq keçirirdilər. Qız uşağı dünyaya gələndə şadlıq edirdilər. Ülvin, əgər nəzərə alsaq ki, bugün dünyada qız uşaqlarının abortları daha çoxdur və o qəbilələrini, yəni düşünürəm ki, alqışlamaq lazımdır. Yəni bəlkə də indi orada da oğlan, mələk kişi cinsindən olan şəxslərin sayı azlıq təşkil edir. İnanmıram. İnanmıram, çünki elə deyirsənsə araşdırarıq. Mən razı. Amma şərq fəlsəfəsi ilə getsək, qadınların həm o dünyaya gəlməmişdən qız uşaqlarının abort edilməsi, həm qız uşaqlarının doğulandan sonra öldürülməsi, bilirsən ki, bu faktlar var, diri-diri bastırılması və məyusluq hissinin yüksəkliyi, düşünürəm ki, qadınlara edən haqsızlıq. Təəssüf ki, biz burada kiminsə ya qadın, ya kişinin hüququnu müdafiə etmirik. Təbii ki, bu kimi negativ hallara qarşı mübarizə aparılsa daha yaxşı olar və biz də arzu edirik ki, bu kimi negativ hallar ümumiyyətlə dünyada yaşanmasın, hansısa heç qəbilədə belə yaşanmasın. Yəni, hər kəsin, əgər bu dünyaya gəlirsə, onların bərabər tutulsun, bərabər hüquqları müdafiə olunsun. Razıyam. Davam edirik. Bax, digər ölkələrdə olan qadağalardan danışacağıq dedik. Singapurdan danışaq. Singapurda dünyanın bir sıra ölkələrində qeyd etdik ki, var qadağalar və Singapurda hansı qadağalar var? Sözün əsl mənasında Singapur qanunlar ölkəsi hesab olunur. Bəli. Və dünyanın ən təmiz ölkələrindən biridir Singapur. Küçələr, demək olar ki, Singapurda küçələrdə zibil görmək belə qeyri mümkündür. Ölkədə başqa saqqı çiynəmək olmaqla yol qaydalarını pozmaq, ətrafı çirkləndirmək, bağlı yerlərdə siqaret çəkmək, sürət həddini aşmaq, piyada keçidləri keçidində yolu keçmək, yerə, belə deyim ki, tüpürmək, sifonu çəkməmək kimi qanun pozuntularına görə $10 cərimə yəni tətbiq olunur. Ümumiyyətlə, saqqız istehsalı, idxalı və satışı 1992-ci ildən bəri qadağandır. Singapurda metroda saqqız çeynəyən şəxsi həbs gözləyir, bax onu qeyd etmək lazımdır. Həmçinin bu ölkədə qadağalardan xəbərdar olmadığı üçün saqqız çeynəyən xaricilər isə təhlükəsizlik işçiləri tərəfindən xəbərdarlıq edilir. Ülvin, bax qeyd etdik ki, saqqız çeynəmək və digər bəli, siqaret çəkmək, sürət həddini aşmaq və bunların bəziləri anlaşılandı. Təbii. Dünyadakı qadağalardan danışırıq. Mən istəyərdim sənin fikrini bilmək istəyərdim ki, Azərbaycanda nəyin qadağan olmasını istəyərdin? Azərbaycanda nəyin qadağası? Bir sıra qadağalar var ölkəmizdə də. Məsələn, yox, siqaretin ictimai yerdə çəkilməsi məsələn qadağa olundu. Yaxınlarda oldu Milli Məclis bəli, səviyyəsində. Bəli, 3-4 ay olar. Bəli, Milli Məclis səviyyəsində bu məsələ müzakirə olundu. Neçə vaxt müzakirə olunurdu. Amma qadağa maraqlı əslində belə dərin bir sualdır. Yəni bunun cavabı çox şey deyə bilərik ki, məsələn qadağan olsun. Yox, sən səninlə narahat edir ictimai nəqliyyatda və yaxud da hardasa, yolda, yer yerkən, işdə, hər hansı bir yerdə. Səninlə narahat edir. Görəndə deyirsən ki, bu qadağan olunsaydı nə yaxşı olardı. Mən əslində sərt qadağaların tərəfdarı deyiləm və düşünürəm ki, insanlar özləri nə isə ayırd etməlidirlər ki, bunu etmək olar ya olmaz. Şərt deyil ki, sən hansısa bir formada qadağa edələr, cərmə edələr ki, sən həmin cərmədən qorxaraq addım atmayasın. Təbii ki, mən bayaq da qeyd etdim ki, qadağalar yəni insanlar üçün deyil. Yəni, mən belə düşünürəm. Amma həmin sualı mənə ünvanlasam, mən bir mənəli olaraq deyərdim ki, yerə tüpürmək. Var, yerə tüpürmək, saqqızı yerə atmaq, yəni saqqızın yerə tüpürmək, yəni mənim favorilərim, o dırnaq arasındakı favorilərimdən biridir.
Davam edək. Bax, dünyadakı qadağalardan Singapurdan danışdıq. Kanadaya gedək. Kanadada yağış yağarkən çəmənləri sulamaq, Şotlandiyada bazar günləri balıq ovlamaq, İsveçrədə bazar günləri paltar asmaq, avtomobil yumaq, çəməni biçmək, evlərdə gecə saat 10-dan sonra isə su sifonunu çəkməmək qadağandır. Çəkmək qadağandır. Maraqlı. Çəkmək qadağandır, üzr istəyirəm. Bax, mənə maraqlı yenə o Kanadada yağış yağarkən çəməni sulamaq məsələsi var. Çünki sudan artıq istifadə edilməsi. Yağış yağır da bu çəməni niyə suluyurlar ki? Var da elə insanlar. Çox maraqlı bir prosesdir. Var, prosesdir. Var elə insanlar. Bundan başqa, onu da qeyd edək ki, İtaliyada da məsələn göyərçin bəsləmək qadağandır. Ölkədə ətək geyən kişilər həbs olunurlar. Fransada donuzlara Napoleon adının verilməsi qadağandır. Taylandda avtomobil istifadə edərkən köynək geyinmək zəruridir. Avstraliyada insanların uşaqların siqaret almaları qadağandır, amma içki içmələrinə heç bir qadağa yoxdur. Maraqlıdır. Avstraliyada uşaqların siqaret almaları qadağandır, amma içki içmələrinə heç bir qadağa Bax, yoxdur. Bax, Türkiyədə çox maraqlı bir qadağa var. Gecə saat 10-dan sonra içki satılması qadağandır. Və marketlərdə istənilən saatda marketlərdə içki hər hansı bir içkini tapmaq mümkün deyil. Günün gündüz vaxtında da. Xüsusi yəni satılacaq yerlər var. Həmin yerlərdə satılır və ondan sonra isə ümumiyyətlə tapmaq yəni qeyri-müşkül məsələdir. Yadınıza gəlib bir müddət bizdə də həmin qadağa tətbiq olunmuşdu. Bir neçə həftə ərzində qadağa olundu. Rusiyada da tətbiq olunmuşdu, səhv etmirəmsə elə bir qadağa və çox böyük səs-küyə səbəb olmuşdu. Rusiyanı başa düşmək olar, çünki onlarda biraz ali təhsillik var bu məsələyə bağlı. Amma Türkiyədə yəqin xüsusi yerlərdə satılır və insanlar da bilir ki, məsələn, hansı Bəli, xüsusi yerlərdə hansı satılır. Küçədə, hansı dükanda həmin spirtli içki satılır və həmin dükanlara müraciət edilir. Bəli. Maraqlı qadağalarla davam edirik. Amerika Birləşmiş Ştatlarında da maraqlı elə qadağalar mövcuddur. Bəli, bu qadağanın biri, məsələn, ABŞ-ın Florida ştatında bərbərdə saç feni altında yatan qadın və salon sahibi cəzalandırılır. Çox maraqlıdır, görəsən niyə? Indiana ştatında meymunlara siqaret çəkdirilməsi, teatr başlamamışdan 4 saat əvvəl sarımsaq yemək qadağandır. Pensilvaniyada soyuducunun qapısı açarkən, qarşısında yatmaq, duşda mahnı oxumaq qadağandır. New Jersey-də böcəklər daxil olmaqla heç bir canlının öldürülməsinə icazə verilmir. Əla. Arkansas ştatında ərin arvadını ayda bir dəfə döyməsi normaldır. Bax, bu olmadı, özdə Amerika səndə. Bəli. onu da gedirəm, bir dəfədən çox döyülməsi isə qadağandır. Bir dəfə döyülə bilər. Yalnız bir dəfə döyülə bilər, ondan sonra döyülsə qadağandır. Kaliforniyada kəpənəkləri narahat etmək də qadağan olunmuşdur. Əla, bunu da bəyəndim. Çox maraqlı qadağalar var əslində dünyadan baxdıqca. Çox o sifonu çəkmək. Bəli, birində çəkməmək idi, birində çəkmək idi, amma ölkələri xatırlamadım. Saat 10-dan sonra məsələn sifon çəkmək qadağandır. Sifon çünki narahat edir insanlar. Bəs yəni burada əslində çox maraqlı suallar yaranmağa başlayır. Əslində bu qadağalar adam belə dinləyərkən təbəssümünü gizlədə bilmir. Çünki elə qadağalar var ki, insanda biraz təbəssüm hissi yaradır. Yəqin görünür ki, bura ehtiyac olduğundan həmin qadağalar tətbiq olunur. Təbii ki. Bizdə isə qadağalar gülməli deyil. Yəni, normal ciddi qadağalardır və düşdürük ki, elə olması lazım olan. Əslində qadağa deyil də, yəni bu bir qanun kimi, bu bir göstəriş kimi olması daha düzgündür deyə düşünürəm. Bizdə, elə Ülvin də qeyd etdi ki, ictimai yerlərdə, qapalı yerlərdə siqaretin çəkilməsinə icazə verilmir. Bu, insan sağlamlığına birbaşa olaraq problem yaradır. Bəli, bax, bu fikrə mən əlavə etmək istəyirəm ki, yəni biz hansısa bir qapalı məkana, ictimai yaşa obyektinə gedərkən mən siqaret çəkməyən bir şəxs kimi siqaret çəkənlər məni narahat edirdilər. Ki, onların siqaretin üstündə. Amma ki, qadağa düzdür, onlar üçün də indi böyük problem yaradır. Hər dəfə siqaret çəkərcəm, çölə çıxmalıdırlar. Elə bizim, bizim həmkarlarımız var ki, onlar da qeyd edirlər ki, yəni hər dəfə o siqaret üçün aşağı, 6 mərtəbə aşağı düşüb, siqaret çəkib geri qayıdırlar. Bəli, bu da qadağalardan biridir. Bəli. Olmaz. Yəni, ictimai yerlərdə ümumiyyətlə siqaret çəkmək insan sağlamlığına birbaşa olaraq zərbə vurur. Bunu hər kəs bilir. Və çox, sən o qeyd etdin, mən orada o həmin o qadağa ilə
harda razıyam. Hər hansı qapalı məkana gedirsən, sən çəkmirsən, amma yanındakı çəkir və yaxud da elə məkandakı insanlar çəkirlər. Sonra sən evə gedəndə boşa salmağa çalışırsan ki, mən çəkməmişəm. Mən dəfələrlə bu problemi yaşamışam. Yəni mən çəkməmişəm, mənim saçımdan gəlirsə bu o demək deyil ki, mən qəbul etmişəm. Bəli, razıyam. Mən dedim ki, dəfələrlə belə o təzyiqə, baskıya məruz qalmışam ki, siqaret çəkirsən, yox çəkmirəm. Bəs yanımdakı çəkib paltarıma. Təbii ki, o qədər inandırıcı gəlmir insanlara, çünki nə dərəcədə, amma yəni başına gələn bilir ki, olur elə hallar. Bəli. Davam edək. İçkili vəziyyətdə avtomobil idarə edilməsinə icazə verilmir. 14 yaşı tamam olmamış şəxslərə dərman vasitələrinin buraxılmasına qadağalar var və tibbi müayinədən keçməyən şəxslərin evlənmələri qadağandır, yəni icazə verilmir. Bəli, nikah kağızı, nikahın bağlanmasında biz bildik ki, bir neçə ildir ölkəmizə tətbiq olunur ki, nikah bağlayan şəxslər tibbi müayinədən keçib və arayış təqdim etməlidirlər. Arayış təqdim etməyən şəxslərin, yəni nikah bağlanmasına icazə verilmir. Bəli. Bu da Azərbaycanda olan icazə verilməyən məqamlardan bir neçəsi idi ki, sıraladıq və mən bir bayaq da qeyd etdim, çox istəyərdim ki, yerə tüpürmək də bu qadağalar siyahısına daxil olsun. Mən bunu hər zaman səsləndirəndə də yaxın dostlarım deyir ki, olar mı elə qadağa, yəni o nə qadağa? Amma fikirləşəndə ki və yadıma salanda ki, İtaliyada o sifonu çəkmək qadağası varsa, düşünürəm ki, yəni bu da... Bizdə niyə olmasın? Bizdə niyə olmasın? Bəli, Ülvin, sonda fikirlərin var mı səndən nəsə eşidə biləcəyimiz? Sonda fikirlərim bu siqaretlə tüpürməklə bağlıdır ki, bəli, şəhəri ümumiyyətlə zibilləmək olmaz. Olmaz. Bu, qadağa oldu ya olmadı bu insanın öz mənəviyyətindən daxilindən gələn bir məsələdir ki, bu kimi məsələlərə, yəni bu kimi hallara diqqətlə yanaşmaq lazımdır. Şərt deyil ki, qadağa qoyulsun ki, sən daha çox spirtli içki içərək metroya düşməməlisən. Məsələn, bu belə bir yəni təlimatda var ki, metrolar metropolitan haqqı təlimatda var ki, spirtli içki içmiş və yüksək dozalı spirtli içki qəbul etmiş şəxs metroya buraxılmır. Bunu insan özündə bilməlidir ki, mən əgər bunu qəbul etmişəmsə metroya düşməyim. Ən azından orada ayağım burxula, o relslərin üzərinə düşə bilərəm. Bəli, insan ən başlıcası özü üçün təhlükə yaradır bu vəziyyətlərdə. Başqa, yəni digərlərin şəxslərdən izafə birinci təhlükə sənin özünə. Özüvədir, bəli. Bax bu qadağalarda bəzən insanların özləri üçün, yəni öz sağlamlıqları, gələcəkləri üçün hesablanmış qadağalardır ki, bunu etməyin də, sakit durun və həm özünüzün həyatına, həm də digərlərin həyatına problem yaratmayın. Bəli. Təşəkkür edirəm Ülvin. Həmkarım Ülvin idi, elə qadağalarla bağlı biraz danışdıq, xəbərləri çatdırdı və daha ətraflı geniş şəkildə şərh etməyə çalışdıq. Digər xəbərə keçid alacaq bir neçə saniyə sonra digər xəbərlə qarşınızda olacaq. Qeyd edim ki, bəşəriyyət tarixinin 4 milyon ilə yaxınlıq, 4 milyon illik kəşfindən danışacağıq Maya ilə. Odur ki, gözünüz və qulağınız elə CVN-də olsun. Bəli, bir daha qeyd edim ki, Cavan TV-ni izləyirsiniz, studiyada mən Nübar sizinləyəm və bəşəriyyət tarixinin 4 milyon illik ilə yaxın kəşfindən danışacağıq söhbət hansı kəşfdən gedir daha ətraflı həmkarlarım Aysel və Maya danışacaq. Amma daha öncə qeyd edim ki, əgər sizin də bizə çatdırmaq istədiyiniz xəbəriniz varsa 050-273-99-24 nömrəsi vasitəsilə bizimlə əlaqə yarada bilərsiniz. Həmçinin Facebookdan, YouTube kanalımızdan və cvn.tv rəsmi saytımızdan bizi izləyə bilərsiniz. Xəbərlərimiz 24 saat ərzində aktivdir, yenilənir. Elə köhnələri də həmçinin izləyə bilərsiniz. Aysel. Bəli, nə var? Aysel, hər vaxtın xeyir. Hər vaxtın xeyir olsun. Aysel, bəşəriyyət tarixinin 4 milyon ilə yaxın kəşfindən danışacağıq. Elədim. Buyur. Deməli, Laetoli bölgəsində aparılan arxeoloji qazıntılar zamanı 3,6 milyon il əvvələ aid izlər tapılıb. Bu izlər bəşəriyyətin inkişafı üçün vacib
məlumatlar verir. Bax, ABŞ-ın Arizona Universitetinin tədqiqatları 2 il əvvəl Tanzaniyada apardıqları araşdırma barədə məlumat veriblər. Bax, bu məlumatı, ümumiyyətlə bu xəbər haqqında daha ətraflı detalları Maya çatdıracaq. Bəli, Aysel, təşəkkür edirəm. Daha ətraflı qeyd etdiyim kimi, elə Aysel'in də qeyd etdiyi kimi Maya çatdıracaq. Mövzu. Maya, hər vaxtın xeyir. Hər vaxtın xeyir, Nibar. Maya, bəşəriyyət tarixinin 4 milyon illik kəşfindən danışacaq. Buyur. Bəli, belə ki, az əvvəl də qeyd olundu ki, Laetoli bölgəsində aparılan arxeoloji qazıntılar zamanı 4 milyon il əvvəl aid olan izlər tapılıb və bu izlər bəşəriyyətin inkişafı ilə bağlı vacib məlumatlar verir. ABŞ-ın Arizona Universitetinin tədqiqatları 2 il əvvəl Tanzaniyada apardıqları araşdırmalar barədə bu haqda məlumatlar veriblər. Onların, yəni qrupun rəhbəri David Rachel'ın bildirib ki, kəşf edilən izlər insanların elmə məlum olandan daha əvvəl iki ayaq üzərində gəzməyə başladığını sübut edir və insanlığın anası adlandırılan, yəni adlandırılan dərədə 4000 il əvvəl aid olan izlər ilk insanın daha, yəni ki, uzun məsafələr qət etdiyini sübut edir. Və nəinki bu kəşflər, ümumiyyətlə kəşflər dünyanın həmişə o kökündən dəyişir. Yəni dünyadakı prosesləri kökündən dəyişə bilir. Bax, elə bu kəşfində düşünürəm ki, elə digər məsələlərə təsir olub. Bəli, yəni bu xəbəri araşdırarkən tarixdən bu yana qədər nə kimi kəşflər insanlar tərəfindən olub, onlar haqqında da məlumatlar vermək istəyirəm. Belə ki, keçmiş dövrdəki ilk alətlərdən tutmuş bugünə, yəni ki, istifadə etdiyimiz internet və yaxud da kosmik vasitələr qədər hər şey insanın necə yaradıcı bir varlıq olduğunu sübut edir və ilk əvvəl lampa ilə başlamaq istəyirəm ki, hər bir evdə, yəni ki, bilirsən ki, işıq olmasa, yəni qaranlıqdır. Həyat başqa cür olar. Başqa cür olur və közərmiş lampa ilk dəfə 1800-cü ildə kəşf edilsə də 1829-cu ildə Edison tərəfindən güc qaynağı və kabel sistemi şəklində işıqlandırma vasitəsi olaraq yenidən kəşf edilib. Və qeyd edək ki, Edison həmçinin teleqrafın da yaradılmasında, bəli, icad edilməsində əvəzsiz rolu var. Bununla yanaşı bir çox digər kəşfləri də olub ki, ən əsası teleqraf və lampa hesab olunur və onu da demədən keçməyim ki, Edison məktəbdə 6-7 yaşlarında müəllimi tərəfindən sən heç nə bilmirsən və heç bir işə yaramırsan deyilərək məktəbdən qovulub, daha sonra isə Edison dünyaya töhfəsini verəcək kəşflər edib. Və lampa da o kəşflərin başında gəlir. Bəli. Bugün asanlıqla işıqlandırmada istifadə etdiyimiz lampanın adı birbaşa olaraq Edisonla başlayır. Yəni ki, dünyada kəşflər bir çoxdur. Digər kəşflərdən biri isə həyatımızın yəni ayrılmaz bir parçası olan telefonlar barəsində danışmaq istəyirəm. Belə ki, uzun müddət onlarca ixtiraçıların kəşf etmək üçün çalışdığı telefon ilk dəfə Alexander Graham Bell 1876-cı ildə kəşf edib. Kəşf edib və bu təbii ki, telefonun qlobal informasiya və bugünkü həyatımızdakı rolu müzakirə olunmazdı. Yəni, telefonsuz artıq həyat təsəvvür olunmur. Bəli. Və gün ərzində telefondan nə qədər istifadə edirik? Təbii ki, bu indiki telefonlara aid deyil, bəli, amma bu ümumiyyətlə telefonun kəşf olunmasının adından bəhs ediriksə, elə əvvəllər o yeni kəşf olunan və sonra təkmilləşən telefon ki var, nə qədər insanların köməyinə gəlir? Köməyinə, bəli. Bax, bu danışılacaq məsələlərdən biridir. Daha sonra mismardan danışacaq, mismarın kəşfindən. Bəli, belə ki, mismar olmasaydı, bəlkə də sivilizasiya buralara qədər gələ bilməyəcəkdi. İnsanların metala, yəni ki, metalla forma vermələrindən etibarən ortaya çıxan mismar yazıdan daha çox, yəni 2000-ci ildən tapılıb və onun eramızdan 300 illikə Arximed tərəfindən tapıldığı təxmin edilir.
Bəli. Tarixin ən məşhur kəşflərindən biri isə pensilindir və bilirik ki, pensilin insan həyatında nə qədər önəmlidir. Bəli, yəni tarixin ən məşhur kəşflərindən biridir pensilin və Şotland alimi Aleksandr Flemingin bu kəşfi indiyə qədər milyonlarla insanın həyatını qurtarıb və bilirsən ki, əsasən pensilindən yəni ki, bir çox xəstəliklərdə istifadə olunur. Və göbələkdən yəni təmin olunur. Göbələkdən hətta ki, şəkər xəstəliyi olan insanlarda da. Yox, yəni göbələk, bildiyimiz tərəvəz göbələkdən. Yəni, mən düşündüm ki, göbələk, yəni yox, ki, insanda yaranır. Yəni, göbələkdən pensilin hazırlanır, onu demək istəyirəm. Mənim oxuduğum bir zamanlar bir məqalə oxudum ki, o nəmişlik olan yerdə belə ot kimi bir şeylər çıxır, necə, yəni bizim dildə adı yadımda deyil, nəmişlik olan yerdə, ən çox su olan yerdə zambaq mı? Yaşıllı divara yapışqan olur belə. Hə, göbələk, yaşıl göbələklər deyirlər onlara. Hə, yaşıl göbələk mən bizim dildə bilmirdim, üzr istəyirəm. Onlardan yəni ki, hazırlanıb yəni, və xəstəlik zamanı tarixdə yəni ki, qlobal bir xəstəlik olub və bu xəstəlikdən çox insanın, yəni bu pensilini yaratdıqdan sonra bir çox insana həyatını xilas etmək edib, bəli. Və pensilin sən özün də qeyd etdin ki, artıq günümüzdə təkmilləşərək müxtəlif xəstəliklərin müalicəsində istifadə olunur. İnternetdən danışacağıq. İnternet isə bütün dünyanı o sözün məcazi mənasında, yəni dolanan, fırlanan və əlində tutmağı bacaran çox önəmli məqamlardan biridir və internetin kəşf edilməsi sayəsində Amerika kəşfiyyat təşkilatı, yəni CIA-nın yayılması təmin olundu. Bəli, milyonlarla, yəni az əvvəl də qeyd etdin ki, insanın məsafə fərqi olmadan əlaqə yaratması internet 1960-cı ildə bir neçə kompüter mütəxəssisi tərəfindən Amerika müdafiə sənayesi üçün təkmilləşdirilmişdi və bu dünya üzrə Amerika Kəşfiyyat Təşkilatı CIA-nın yayılması təmin edib. Bəli. İnternetdə istifadə edirsən mi, Maya? Əlbəttə ki, yəni ki, bu indiki zamanədə elə bir insan tapılmaz ki, internetdən istifadə etməsin və hətta elə bir vəziyyətə gəlib çıxmışıq ki, evdə və yaxud da telefonda internet olmayanda artıq qlobal bir, necə deyim, qlobal bir müzakirəyə çevrilir ki, internet yoxdur, biz nə edəcəyik, nə... Bəli. Yaxşı tərəfləri ilə yanaşı, həmçinin yəni insanı daha çox alüdəçi edəcək tərəflər də var ki, kiminə görə yaxşı, kiminə görə hardasa mənfi hesab olunur. Mən mənfi deməzdim, çünki artıq elə bir zamanədir ki, yəni internet olmasa, qabaqlar poçta ilə, məsələn, ki, məktub yazıb göndərirlər, bu isə bir 3 günə, 4 günə və yaxud da həftəyə və yaxud aya gedib çatırdı. Artıq yəni ki, məsafələr qısalıb və istədiyin insanla internet vasitəsilə danışa bilərsən, hətta çatdaşa bilərsən. Yəni ki, istədiyin bilgiyi bir tuşla evimizə gətirir hər şeyi. Dünyanın ən sirli arxeoloji tapıntıları da var ki, onlardan da danışacağıq. Bəzi şeylərin necə və yaxud da hansı səbəbdən yarandığı məlum olmur. Maraqlı açıqlamalara səbəb olduqlarına görə elə insanın fikrini alt-üst edən bəzi tapıntılar hələ də bizlərə sirli, sehirli qalmağa davam edir. Qeyd danışacağımız məqam isə Antikiteradır. Bəli, Antikitera qurğusu bir, yəni ki, müəmma olaraq qalan ən böyük arxeoloji tapıntılardan biridir və batan bir antik Yunan yük gəmisinin qalıqlarından çıxarılan bu qurğu astronomik məqsədlərdə istifadə olunduğu düşünülür və arxeoloqlar bu alətin necə istifadə olunması haqqında araşdırmalar aparsalar da hələ də bu qurğunun, yəni ki, necə bir necə istifadə olunması hələ də müzakirə edilir və araşdırmalar hələ də davam edir və bildirim ki, bu qurğunun 2000 yaşında olduğu bildirilir. Hesab edilir. Bəli, hesab edilir. Yəni, qurğunun olduqca qarışıq olması bir astronomik təqvim ola biləcəyini də iddia edir. Davam edirik. Qinshi Huangın məzarı ilə davam edəcəyik ki, 1974-cü ildə Çinin Şanxi bölgəsindəki çölçülər təsadüfən 20-ci əsrin ən böyük arxeoloji tapıntısını qeydə alırlar. İmperator Qinshi Huangın məzarından söhbət gedir.
Belə ki, imperator Ginshu Hangı Tirakta əskərlərindən söhbət açacağıq. 2059-2010-cu illər arasında təsadüfən bu kəşfdəki əskərlər özündə xüsusi bir sir daşımır. Çünki tarixçilər bu torpaqdan əskərlərin imperatoru axirətdə qorumaq üçün düzəldiyini bildiriblər və əsl maraqlı olan şey isə bu imperatorun tam olaraq harada dəfin olunduğu və məzarın nə kimi yəni xəzinələrlə zəngin olduğu bilinmir və imperatorun son istirahət yerinin inşasında anladan antik sənədlər xəzinələrlə dolu olan bu yeraltı sarayın Çində düzəlməsidir. Və Çində ən maraqlı məzar kimi iddia edilir və yəni az əvvəl də qeyd etdiyimiz kimi bu imperatorun yəni ki özü məzarı həmin məkandadır və yaxud yəni ki hələ də tapılmayıb, ancaq bunu əskərlərlə dolu edib ki o məsəl o dünyada özünü qorumuş kimi də belə deyək. Və elə Atlantidadan danışmasaq düşünürəm ki düzgün olmaz. O bütün zamanların sirli, sehirli elə kəşfi kimi qalmaqda davam edir. Bəli, ilk olaraq 360-cı ildə Platon tərəfindən bəhsi keçən bu mifik adanın sular altında qalmadan öncə xüsusi bir dəniz gücünə sahib olduğu iddia edilir və arxeoloqlar hələ də bu sirli adanın tarixinin varlığı barədə mübahisə edirlər və vaxtı ilə var olması ehtimalına qarşı dünyanın bir çox batıq qalıntılarında tədqiqatlara davam edirlər və bu yəni ki bu barədə bir dəqiq sübuta hələ də rast gəlinməyib, ancaq yəni Atlantida var o sir olaraq yəni ki hələ də insanların marağına səbəb olub. Təbii ki. Arxeoloqlar Şotlandiyanın Glasgow şəhərində 5000 yaşında bir daş lövhədə qazıntı və kəşflər ediblər. Nəticədə məlum olub ki, daşın üzərindəki motivləri dəyərləndirən elm adamları bunun antik dövrlərə aid olduğunu da iddia ediblər. Söhbət Koçno daşından gedir. Koçno daşı 1930-cu illərdə tapılıb və tədqiqatçılar hələ də araşdırmaları aparırlar və anlamaq istəyirlər ki, qədim dövrdə, yəni qədim insanlar necə istifadə edirdilər bu daşı, çünki bu daşın xeylam yaşı var. Az əvvəl də qeyd etdiyimiz kimi, yəni ki, bu barədə. Bəli, Kostarikanın daş kürələri var. Onlar da elə kəşflər sırasındadır. Bəli, kəşflər sırasındadır və bu daşlar çox böyük ölçüdədir ki, hələ də bu daşları necə gətirib burada yerləşdiriblər, hələ də alimlər anlaya bilmirlər və bu Kostarikanın Diguis deltasında yerləşir bu daşlar. 600-cü ilinə, yəni ki, eranın 600-cü ilinə rast gəlinir deyə düşünürlər tədqiqatçılarımız və orijinal dildə desək, Las Bolas, yəni toplar olaraq bilinən bu abidələrin Kolumb öncəsi sivilizasiya tərəfindən vulkanik bir daş növü olan Gabbro istifadə edilərək düzəldilmişdir və arxeoloqlar mükəmməl şəkildə bu daşı oyaraq kürə halına salıblar və daşların düzəldilməsində nisbətən daha balaca daşlar da istifadə olunub və bu daşların tam olaraq nə üçün istifadə olunduğu az əvvəl də qeyd etdiyim kimi hələ də bilinmir və araşdırmalar davam edir. Bəli. Bir qisim, yəni bunu qeyd edim ki, bir qisim arxeoloqlar isə bunların mühüm ərazilərin yerlərini işarələmək üçün istifadə olunduğunu düşünürlər. Və çox maraqlı görüntüləri var əslində. Çox böyük daşdırlar və hələ də yəni ki, bir insanın gücü çatmaz yəni ki, o daşı qaldırmağa. Yəqin ki, o zamanki insanlar, yəni mən bir məqalədə rast gəlmişdim ki, alimlər düşünürlər ki, o dövrün insanları daha böyük güclü və güclü olublar.
Bəli. Bunu Misir piramidlərinin tikilməsindən görə də deyənlər var. Yəni alimlər iddia edirlər ki, o zaman da insanlar bilirsən ki, onun tikilişi hələ də məlum deyil tarixə. Və alimlər qeyd edir ki, həmin o tikintilər zamanı insanlar daha güclü olublar. Bir çox fərziyələr var. Kimisi deyir ki, o yad planetlər tərəfindən tikilib, bəli. Kimisi deyir ki, yəni bu yəni o dövrün insanları, yəni o qədər böyük və güclü olublar ki, onlar tərəfindən qaldır, yəni o daşı qaldırmaq və düzəltmək mümkün deyil. Razıyam. Antarktidada bax milyonlarla canlının olduğu, həmçinin ada aşkarlanıb. Bəli. Alimlər milyonlarla pinqvinin olduğu ada aşkarlayıblar və alimlər Antarktidanın az öyrənilmiş ərazisində 1.5 milyon pinqvinin yaşadığı adanı aşkarlayıblar. Bu, yəni ki, məlumata görə pinqvinlərin miqrasiya yolunu araşdıran alimlər həmin heyvanların bu miqdarda, yəni sayının çox olması Dangerous adalarında aşkarlanıb və tədqiqatçılar bu tapıntıda kosmosdan da aparılan çəkilişlərdə də kömək, yəni ki, olub. Bəli. Ümumiyyətlə, bax, tapıntılardan danışırıq. Bilirsən ki, Azərbaycanda olan Qobustan da mənim üçün yəni, çox böyük əhəmiyyətə malikdir. Azıq mağarası, bəli. Qobustan çox qədim, yəni ki, yaşayış məskənlərindən bəri biridir. Və hətta bizim orada azğantrop, yəni ki, ilk insan belə tapılmışdı. Və o Qobustandakı o daşlar ki var, bilirsən, bəli. Qabal daşı filan. Bax, bütün bunlar, yəni, gələn turistlər üçün biz necə ki danışırıq ki, Kostarikada daşlar var və yaxud da hər hansı bir yerdə elə gələn turistlərin də marağına bizim Qobustanımız səbəb olur, çünki doğrudan da maraqlıdır. Bəli, maraqlıdır. Yəqin ki, olmuşsan orada. Bəli. Çox gözəl bir təəssürat bağışlayır və insan həmin yerə getdikdə o düşünür ki, yəni bizdən əvvəl də kimlərsə var imiş və bizim eradan, yəni ki, əvvəli deyirəm və orada yaşayıblar. Çox, yəni mənim üçün çox belə gözəl təəssüratlar bəxş edir həmin yer. Razıyam, əslində yaddaşımızı biraz daha çox təzələməyə çalışsaq, Azərbaycanın müxtəlif bölgələrində də var, yəni bu tip abidələr, çoxdancı illərin, yəni tarixin özündə əks etdirən yerlər, amma yəni hal-hazırda insan bəzi yəni xatırlaya bilmirsən, amma biraz daha çox düşünməyə çalışsaq, əminəm ki, deyə bilər hansılar var. Tarixi nəzər yetirsək çoxdur elə bir yer. Nəinki bizim ölkədə, başqa ölkələrdə də, yəni ki, eramızdan əvvəl qalan əşyalar, yəni ki, çoxdur və bunlar muzey tərəfindən qorunub, saxlanılır və yaxud da eramızdan sonra isə olan Alman kilsələri var, yəni ki, Almanlardan, Albaniyadan, üzr istəyirəm, qalan kilsələr. Qəbələ var. Oğuz bölgəsində daha çoxdur, yəni Qax, İlusu zonasında daha çoxdur. Bəli, yəni ki, qazıntılar etdikcə, yəni bütün yəni tarixə aid hər nə varsa ortaya çıxır. Bizim özünün Qız qalası, Xəzər dənizində olan Baylı qəsri. Bəli, bunlar hamısı bir tarixdir. Bəli, və nə gözəl ki, elə bizim tariximizdir. Davam edirik, qəhvədən danışacaq ki, dünyanın ən böyük 20 kəşfinin sırasında elə qəhvə də dayanır və o qəhvənin belə deyim, dünyada tanınmasına ən böyük, ən başlıca rolu türklər oynayıb. Bəli, türklərin ən böyük 20 kəşfi barəsində danışmaq istəyirəm. Düzdür, 20-sinin hamısını danışmasam da ən vaciblərini bəli, danışacağım. Qəhvə rəvayətə görə Cənubi Efiopiyada Xalid adlı bir ərəb çobanı qoyunlarını bir bitkini yedirdikdən sonra canlandığını görüb və o həmin bitkidən toplayaraq onu qaynadıb içib və bundan da bu da bitkinin istifadəsini, yəni bundan sonra bitkinin ifadəsi başlayıb. Və qeyd edək ki, qəhvə düzdür, çox içilməsi, yəni məsləhət görülmür sağlamlığa bəli. Ziyandır, amma adətən yuxunun qarşısının alınması üçün. Mən deməzdim. Məsəl üçün məndə qəhvə yuxumu yəni ki, qaçırtmır. Əksinə gətirir. Əksinə gətirir. Aha, bəs yəni çox istifadə edirsən? Demək olar ki, gündə 2 dəfə. 2 dəfə. Hər gün mü? Səhər, bir də ki, axşam. Aha.
Təbii ki, hər bir insanın özünə, öz seçimlərinə bağlıdır, amma mən yenə də düşünürəm ki, o 20 kəşf ki var, onun içində o qəhvə də yer alır. Bu çox doğrudan da yaxşı bir haldır. Bəli. Çünki qəhvə bu kəşfə, bu 20-liyə daxil olmağa layiqdir. Mən də çox sevirəm qəhvəni. Bəli ki, bunu da qeyd edək ki, qəhvə Avropaya 1645-ci ildə gəlib çatıb. Və insana çox böyük zövq verir içərkən, yəni, yəni gün ərzində sən dedin 2 dəfə var ki, daha çox istifadə edənlər, daha çox istifadə edənlər gümrah qalmaq üçün və enerjimizi yüksək səviyyədə tutmaq üçün qəhvədən istifadə olunur, amma qeyd etməsəm olmaz ki, yüksək təzyiqə səbəb olur, ona görə çox həddindən çox içmək düzgün deyil. Gündə 4-5 stəkan qəhvə içilməsinə icazə var və qan təzyiqini daha artıq içilən zaman qan təzyiqini qaldırır, ürək damar sisteminə biraz təsir göstərir. Şəkər xəstəliyi olan insanlar ümumiyyətlə şəkərsiz içsələr, az içmələr lazımdır, içsələr də amma şəkərsiz içməlidirlər və bu kimi hallarda Əslində gündə 4-5 dəfə, yəni qeyd etdiyin kimi icazə var içilməyə. Bəli. Amma mən yəni ki deməzdim ki çox içmək, çünki artıq insan ona alışmağa başlayır və adətçi kimi. Bəli. Gündə 2 dəfə kifayətdir. Bəli və mədə xəstəliyi olan insanlar həmçinin qəhvə içərkən, kofe içərkən diqqətli olmaları lazımdır ki, qeyd etdiyim kimi çox mayada özü də qeyd etdi ki, 4-5 deyilir, amma 2 stəkandan, 2 fincandan daha çox içilməsi biraz Bir də ki, bizim yaradır. İnsanlarda bir problem də var ki, qəhvədən sonra onlar, yəni ki, su içmək gərəkdir. Ümumiyyətcə, yəni mən bir məqalə oxumuşdum ki, qəhvədir, çaydır. Onu içdikdən sonra biraz, bir müddət, yəni bir 5 dəqiqə, 10 dəqiqə içdikdən sonra su içməlisən. Yəni bu orqanizmə görə Ümumiyyətlə, yaxşıdır. Ümumiyyətlə, Maya, mövzudan biraz kənara çıxacağım, amma qeyd etmək istəyərdim ki, su, çaydır, qəhvədir, kofedir, bütün bunların yerinə gündə 2 litrə yaxın insan su içməlidir. Bu sağlam qidalanmaya birbaşa kömək edir. O əlbəttə ki, gündə insan 2 litr su içməlidir. Bunu bütün həkimlər, yəni hamısı deyirlər. Ancaq içmirik. Bəli. Mən əməl etməyə çalışıram. İndi səni bilmirəm, amma izləyicilərimiz arasında da əməl etməyə mən də çalışam, amma gündə 2 litri 2 litr çatmır. Doğrudur. Biz biraz çay sevən millətiyik. Yəni millət olaraq çaya daha çox üstünlük veririk. Davam edirik. Gözün sirrindən danışacağıq ki, qədim Yunanlar insanın gözündən işıq şüalarının çıxdığını və buna görə də görmə, yəni qabiliyyəti olduğunu bildiriblər. Bu da təbii ki, türklər tərəfindən tapılan kəşflərdən. Ümumiyyətlə, türk xalqları tərəfindən bir sıra kəşflər olunub ki, və indi danışacaq uçmaq cəhdindən. Bəli, belə ki, 10-cu əsrdə, yəni ki, 10-cu əsrdə müsəlman alimi İbn Heytam, yəni ki, bu işığa aid idi. Wright qardaşlarının, yəni ki, ilk uçuşunu, cəhdini təxminən 10-cu, yəni 1000-ci il öncə Abbas ibn Firnas adlı bir ərəb Ulu Cami məscidinin minarəsindən taxta qanadlarla uçmağa cəhd edib və uça bilməyib, amma taxta qanadlar yaratdığı paraşüt effekti ilə yerə asta şəkildə enib və daha sonra o 70 yaşında 1875-ci ildə ikinci dəfə bu cəhdi edib və qartal tüklərindən hazırlanmış qanadlarla uçmağa cəhd edib. Bəli, ümumiyyətlə tarixdə uçmağa cəhd edən çox bir sıra insanlar olub, çalışıblar ki, uçmağı, hətta bir modelyer olub, səhv etmirəmsə Fransada olub. Özü fransız olmayıb, amma cəhdi Fransada Eiffel qülləsindən olub. Adını indi xatırlaya bilmirəm, həmin modelyer uçan paltar icad etdiyini sübut etmək üçün Eiffel qülləsindən uçmağa çalışıb, amma təbii ki, uça bilməyib. Uça bilməyib, bəli. Türkiyədə də Osmanlı dövründə Qalata qülləsi var, bilirsən ki, oradan uçmağa çalışan adını xatırlamıram, çox təəssüf olsun ki, mənim bu ad xatırlamaqla xatırladın. Hezarfən Çələbi olub, o da uçmaq təyyarə, o təyyarə icad etdiyini
sübuta yetirmək istəyib, qeyd etmək istəyib ki, yəni mən təyyarə icad edə bilərəm. Əslində şah ona icazə verməyib, sonradan icazə verib ki, bəli, əslində kəşfini ortaya qoya bilər və Qalata qülləsindən bacarıb bir xeyli uçub, nəticə itibarilə heç bir problem yaranmayıb. Yəni ki, Abbas ibn Firnas da 10, yəni 70 yaşında ikinci cəhdində 10 dəqiqə uça bilib. 10 dəqiqə. Hezarfen Çələbi də hardasa, yəni dəqiqə yadında deyil, amma bir xeyli ərazi qət edib Qalata qülləsindən uçaraq məqsədinə bir növ çatmış olub, amma nəticə itibarilə, yəni bilirsən Maya, mən düşünürəm ki, bu kimi bax hərəsi bir tərəfdən addım atmağa çalışıblar və ortaya qoymağa çalışıblar ki, əslində yəni təyyarə icad oluna bilər. Bu fikirlərlə o icadlara addım atıblar. Bu gün təyyarə icad olunub mu? Olunub. Bu gün digər yəni təyyarə vasitələri icad olunub mu? Təkmilləşirmi? Texnologiya inkişaf edir mi? İnkişaf edir. Edir. Bu tarixdən bu yana belədir. Yəni ki, insanlar yəni getdikcə düşünürlər ki, başqa nə icad edə bilərlər ki, insanların həyatını rahat etsinlər bir yöndə. Çünki bilirsən ki, o dövrdə yəni insanlar bir yeri qət etmək üçün dəvələrlə bir xeyli günlər yəni ki, getmək məcburiyyətində qalıblar. Amma artıq təyyarə ilə 2 saatda, 3 saatda istədiyimiz məkana çata bilirik. Bunu yəni ki, nəzərə alaraq o vaxtın alimləri bir çox kəşflərə əl atıblar və mən o insanlara həqiqətən çox sağ ol demək istəyərdim ki, onların sayəsində biz artıq rahat bir şəkildə yaşaya bilirik. Və bu gün də o kəşflərdə addımlar davam edir gələcək nəsillər üçün. Düşün, bəli. Elon Musk bu gün fantastik addımlar atır. Fantastik, bəli. Yəni ki, kosmosa göndərilir. Vaxt var idi, yəni biz Wi-Fi-ın mövcudluğundan xəbərsiz idi, amma bu gün Elon Musk deyir ki, mən dünyanı bütün Wi-Fi ilə təmin edəcək bir sistem yaradacam. Adicə kosmosda, əvvəllər kosmosa yəni uçmaq ağlımıza belə gəlməz, biz təsəvvür etmirdik. Yuri Gagarin deyəndə bəli. Ümumiyyətlə yəni ağlımız belə yəni fantastik şeylər olurdu. Fantastik şeylər bəli fikirləşirdi. Yəni kosmosa uçmaq düşünəndə yəni bunu ağlımıza gətirmirdik də belə baxanda çox nadir hallarda bəzi insanlar yəni ki uça bilər, amma artıq kosmosda otel tikməyə hazırlaşırlar. Yəni ki hətta Elon Musk'ın pul kisəsi də pul kisəsi gedib. Bir çox maşınlar məsələn ki pul kisəsi artıq səs göndərmək olur kosmosa. Bəli. Yəni inkişaf dayanmadan inkişaf gedir yəni ki. Bəli. Və son kəşflərdən danışacağıq ki, mürəkkəbli qələm. O da 20 bəli, kəşfin sırasında yer alır. Bəli. Yəni bu ilk qələm 953-cü ildə Misir sultanlıq tərəfindən kəşf edilib. Ümumiyyətcə Misirlilər yəni ki, bilirsən ki, bir çox kəşflərə əl atıblar. Tibblə bağlı, yəni ki, kəşflər olub, ilk əməliyyatları Misirlər tərəfindən olunub. Yəni Misir hələ də gizli bir boğça kimi qalıb. Bəli. Və hələ də o sirliliyini qorumağa çalışır, amma düşünürük ki, dünya bir o qədər də təkmilləşməyə doğru gedir, bir o qədər də icadlar, kəşflər olur, özünü doğruldur və elə Misirin də o tarixi çox keçməz ki, açıqlanar ki, necə, nə necə baş verir. Baş verir. Təşəkkür edirəm Maya, məlumatlandırdığın üçün məni həmçinin izləyicilərimizi. Növbəti xəbərdə yenidən görüşmək ümidilə deyirəm və mən digər xəbərə keçid alacağam. Digər xəbərimiz elə uğurluqla bağlı olacaq, marketdə uğurluq edən şəxslə bağlı olacaq. Daha ətraflı elə izləmək istəyirsinizsə, məlumatınız olmasını istəyirsinizsə, CVN-i izləyin, Cavan TV-də qalın.